içədə canımızı da fəda verərik. Qarabağ adı uğrunda, Qarabağın özü uğrunda, Azərbaycan uğrunda, Gürcüstanda yaşayan türklər üzründə. O Gürcüstan hakimiyyət değişsin ki, Gürcüstanda yaşayan türklər qul və köylə deyil. Bizim adımızı, kəndimizin adını, babamızın adını, millətimizin adını heç kəs dəyişə bilməz. Onu dəyişə bilərlər müvəqqəti. Amma türk oyananda, türk kimliyi özünə qaydandan sonra biz artıq hər şeyi qaytaraq. İnşallah.